Bugün sizə Azərbaycan teatrının ən məşhur simalarından biri olan səhnəmizin Gülüş Kraliçası adlandırılan Nəsibə xanım haqqında danışacağım. Daha doğrusu Nəsibə xanımın heç yerdə görmədiyiniz nadir kadrlarını sizə təqdim edəcəyim. Siz o kadrları heç yerdə görməmişsiniz. Nə teatr tamaşalarında, nə filmlərdə. Bu Nəsibə xanımın həyatı görüntüləridir. İndi isə gəlin Nəsibə xanımın həyat yoluna qısaca olsa nəzər salaq. Nəsibə xanımın atası Cahangir Zeynalov əslən Bakının Buzovna kəndindən idi. Anası Hüsniyə xanım isə İçəri şəhərli. Onlar tanış olurlar, ailə qururlar, uzun müddət uşaqları olmur. Və Nəsibə xanım 12 ildən sonra dünyaya gəlib. Yəni Cahangir Zeynalovla Hüsniyə xanımın izdivacından 12 ildən sonra Nəsibə xanım dünyaya gəlir. Cahangir Zeynalov İranda səfərdə olarkən İmam Rızanın məzarını ziyarət edir və orada niyyət edir ki, qız evladım dünyaya gəlsə, İmam Rızanın həyat yoldaşı Nəsibənin şərəfinə onun adını Nəsibə qoyacağım. Və belə də olur. 1916-cı ildə arxada gördüyünüz bu binanın yerində Cahangir Zeynalovun mülkü vardı və Nəsibə Zeynalova həmin o mülkdə dünyaya gəlib. 1916-cı il aprel ayının 20-sində. Nəsibə xanım 2 yaşı olanda atası Cahangiri itirir. Daha sonra 5 yaşı olarkən anası Məlik adlı bir şəxslə ailə qurur və bu izdivacdan Nəsibənin ögey bacı və qardaşı dünyaya gəlir. Nəsibənin 13 yaşı olanda atalığı Məlik onları tərk edib gedir və Hüsniyə xanım bir də heç vaxt ailə həyatı qurmur. O 1970-ci ildə 83 yaşında dünyasını dəyişir. Nəsibə xanım sənətə gəlməzdən əvvəl bir çox yerlərdə, bir çox idarələrdə işləyib. Onlardan Bages, Azər Sənət Birliyində mühasib köməkçisi, tramvay parkında tabelçi, toptan satış ambarında uçotçu və bak kanalizasiyada fəhlə. Onun son iş yeri bak kanalizasiya olub. Və günlərin birində təsadüfən küçədə Şəmsi Bədəlbəli ilə rastlaşır və bu tanışlıq Nəsibə xanımın bütün taleyini dəyişir. Şəmsi Bədəlbəli onu filarmoniyaya dəvət edir. Nəsibə xanım bir müddət filarmoniyada işlədikdən sonra onu musiqili komediya teatrına dəvət edirlər və Nəsibə xanım ömrünün sonuna qədər bu teatrda işləyib və bir-birindən bənzərsiz obrazlar yaradıb. Əsasən Nəsibə xanımı səhnəmizin qaynanası adlandırırlar. Çünki Nəsibə xanım bir neçə tamaşada qaynana obrazını canlandırır. Nəsibə xanımın şəxsi həyatına gəldikdə isə o 3 dəfə ailə həyatı qurub. Birinci dəfə 1938-ci ildə Məştağalı tacirlə tacilə ərə gedir və bir müddət sonra onlar boşanırlar. Daha sonra Sultan Zeynalov adlı bir şəxsdən ailə qurur. Bu ailə də uğursuz alınır, yəni uzun çəkmir, onlar ayrılırlar. Daha sonra üçüncü dəfə musiqiçi Mütəllim Novruzovla ailə həyatı qurur və onlar ömrünün sonuna qədər bir yerdə yaşayırlar. Və onların bu evliliyindən
Cahangir adlı övladları dünyaya gəlir. Və onu da xatırladım ki, Nəsibə xanımın əvvəlki ailə həyatlarından heç bir övladı olmayıb. Yalnız onun yeganə mütəllim Novruzovdan olan Cahangir adlı bir oğlu dünyaya gəlir. Cahangir müəllimi hər kəs çox gözəl tanıyır. Bir haşiyə çıxmaq istəyirəm. Yəni, Nəsibə xanımla Hacı Baba Bağırov uzun illər bir-birini danışdırmayıblar. Yəni, onlar ömrünün sonuna qədər küsülü qalıblar. Bunu hər kəs bilir Azərbaycanda, yəni onları izləyən hər kəs bilir. Yəni, bunun əsl səbəbini isə yalnız onların ətrafında olan insanlara məlumdur ki, bu inciklik, yəni bu küsülülük nədən baş verib, nədən yaranıb. Kənar insanlar bunu o qədər də dərk etmədiyinə görə bu məsələ ətrafında müxtəlif şayələr yaranmağa başladı. Kimsi dedi ki, güya Nəsibə xanımın Hicran tamaşasında Nəsibə xanımı başqa bir aktrisa Nəsibə xanımın rolunu oynayır və bu Nəsibə xanıma çox pis təsir edir. Ona görə də Hacı Baba Bağırovla bir münaqişəsi yaranır. Belə deyə də bir mübahisələr yaranır ki, yəni mənim rolumu niyə başqa bir aktrisa canlandırıb. Kimisi dedi ki, bu Nəsibə xanımın həyat yoldaşı ilə olan bir məsələ idi. Yəni ki, bunun əsl səbəbini yenə deyirəm ki, kənar insanlar, yəni tamaşaçılar bunun əsl səbəbini bilmirdilər. İndi mən sizə bir video təqdim edəcəm, yəni bir video göstərəcəm. Həmin videoda Nəsibə xanım Hacı Baba Bağırov haqqında nələrisə deyir. Yəni, üstü örtülü olsa da Hacı Baba Bağırov haqqında bir neçə ifadə işlədib. Yəni ki, videonu tam axıra kimi göstərməyəcəm, qısa olaraq təqdim edirəm sizə. Gəlin həmin videoya birlikdə baxaq. Evə oldu ki, Nəcibə, inan ki, mən baxdı, bərəkət haqqı. İllər boyu kürək kəsdiyim adamdan mən hörmət görməmişəm. Elə adam olub ki, mən onu adam eləmişəm. Uzaq gitməyin, Hacı Bağırov. Evini də, adını da, hər bir şeyini mən izləmişəm. Hacı baba, düz deyir də. Onu səhniyə də çıxardım mən onu. Nəsibə xanım onu çıxardı bizim sənətdə. Mən oğlum teatra gəldi, Rəşadın altı çıxdı, bir kenar matişka ayağında mən. Rabbim etdi ki, Cəngil bilə, sənin bir oyunda... Sən bax, görmə bu ilə girəndə, o rejissor gəlir, vəliyi rəhbər gəlir. Etiraz nəyə işləm. Neysə. Onu başa düşmək lazımdır. Hər adam olmurda. İndi isə videonun əvvəlində söz verdiyim kimi sizə Nəsibə xanımın heç yerdə görmədiyiniz nadir kadrlarını təqdim edəcəyəm. Siz o görüntüləri heç yerdə görməmişsiniz. Ekskluziv olaraq bugün bu videoda o görüntülərin şahidi olacaqsınız. Gəlin bir yerdə baxaq və səhnəmizin gülüş kraliçasını bir daha yaxından tanıyaq. Onda mən gəlimlə, onda mən müsəlimi tanımırdım. Bütün qıldadın orada oynamaq istəyirəm. Yox, bir təlimin ondan da yıxan. Qulaq asılır, sənin hürmətli xanımın danışır. Hə, buyursun, qurban olun. O, kesbən xanına, mənim kızımın sağlığına. Nəcibə xanım, gözəl bir sağlıq dedir. Mən, Nəcibə xanım, indi neçə ildirsiniz bunları tanıyırsınız? Bu ana qızı, ondan sonra ki, Həbiblə, qardaşımızla, lap yaxşı gözəl. Ancaq, mən tarixim deyim ki, mən də çoxdan tanıyıram. Bir yerdə çörək yeməyimiz, ondan sonra, onu Stalinlarsı mən nə üçün çəkdim? Qastroldeydik. Özü də, deyim, Zəngəlandıydıq. Zəngəlandıydıq. Qocalığıma baxma, qalıb yanımda. Gəlib deyərlər ki, İlhaməm, Nəsibə xanım, sizi bir nəfər aşağıda çağırır. Biz də taza gəlmişik. Hələ yerlərimiz müəllim deyil. Mənim də fikrim odur ki, bir qadın mənəm. Bir də Tükəzvan xanımdır. Bunu Həbiblə qalacaq, müəllim üçün də ayrı avaddan ayrı ki. İndi mən qalmışdım, necə edeyim ki, mən də düşüm də bunlarla. Tək dana qadın xeylan, ya məni o bir şey salacaq. Yerə başqa bir adamla. Bir kişi gəldi, dedi ki, Nəsibə xanım, səni bir kişi çağırır aşağıda. Dedim, kişi çağırır, Rəcəb Əliyev çağırır, gəlsin yuxarıda, mən niyə gəlim aşağı? Nə Həbib danışır, nə bu, yadımda olar ki, yadım axan. Gəldi, dedi ki, dedi, bu kişi məni haldan tanıyır. Dedi, pasportu burada görüb, şpilimi görüb, onun üçün, deyir, Nəsibə xanım, gəlsin də, görüm onu. Dedi, deyir, ona ki, gəlsin yuxarı, mən görüm onu. Sağ ol, valla.
Qaraz oyan piyan neyse kişi gelmedi. Ne için gelmedi? Yemekler sayılır. Gelmedi falan. Habib durdu, dedi ki, Nesibem, ben bilmirdim ki sen harada kalırsın, seçilmeyen istemirdim ki kimlerin yoldaşınla. Onlar sen bir yolda kalasın. Ayrılsınlar. Sen ki belediyenin mert kadınsan, benim çok hoşuma geldi ki, sen gitmedin. Başka dedi, kadın olsaydı, olabilsin ki giderdi. Evet, olabilir ki, çok gidip görürsün. Ama gitmedin, sen öyle ben harada, Kezban harada, orada da o gastrol boyu. Biz bir yerde kaldık. Ele yer olup ki bir otakta da kalmışız. Mesela şimdi Halif ayrı yatıttı. Kezban'ı ayrı, ben ayrı. Oturduk çay yedik. O paşa sonra gitti. Kulağı hafı geldi ki İran biri. Stalin'in bez hasta olmağım deyir. Dedim ne var? Bak ona gelen bana gelsin. Hamı da güldü. O bak hele bize. O bak hele bize. Ben de evliyesi, indi paşa danışır, paşa idi de, dedi ki, bəs evliyesi deyir ki, arvadına ki, indi adı Fatma'da nefsi çağırır onu, ki, sen bir tane ayağı yalın başa çık, tut kesersin. Toğukçun deyilmiş, ayağı yalın başa çık, yadırdı mı? Eres, bizim dostluğumuz, orada da bunlar söhbət esasında, müterim hakkında söhbət getdi. Ki bəs kimiyle gezmek istedim, o neyse söz getirdi. Bir tariflerler mi təlimi mənim için, mənim için yok, imumiyyətin söhbət esnasında. Orada yaxşı oğlan idi. Bir tariflerler, çıxdıq neyse gastrola gedəndən, mütəllim dedim, Mahabib nesil işləmişsiniz, mütəllim qardaş, qardaş deyil. Qardaşın altında. Ondan sonra hə. Kardeş, orada ben bir sil harit edip durup oynadan beni, mamandan da. Sen canci bir dansında çekti beni, başım şaştım özümde. Dedim, ah birinde vur, beni için ah birinde, şişti ye. Öyle biraz vur kardeşim, sonra. Ondan sonra kim sen için deyip ki ben de oynadın. Teres, bizim tarihimiz o vaxtandır. Rahmetlik Stalin'in torbasını yaşıyorsunuz. Mimar olan gününden biz gastrolde olmuşuz ve Habib'in de, Gez'in de, ben ister senet aleminde, ister insaniyetlikte, yoldaşlıkta, çörek kesiminde, ben and içebilirim ki bu adamların bir 10-15 gün, ben öyle bilmişim ki öz doğma, o büyük doğma, o büyük arkamın yanındayım, kardeşimin bacımın yanındayım. Yolda çok adam tanıdım. Çok çok. Buyurun. Buyurun. Ben bütün sözü sifetim düşüyor. Ben ne dedim? Yok, bizim çizik. O çimiyor. Ne olur olsun. Ablama direkt iş yapın. Amin Allah. Her. Ablama uzun olsun. Her. O çok adamlar bir ki, lan kız gerek kız doğru. Hayır, tövbe. Kıza kurban olur. Oğlu öz geçirer yanım kız. Vallahi kızdır. Görürsünüz, ben Rana Hanım bir balaca kudamı. Görürsünüz bir balaca kabinsa arkadaşımız. Reklik olur. Enlare ciğer takmıyorsun. İki dakika olur, ne olursa olsun, gidip ona değsin. Kıçım sınıftı, düz de Cahangir sen gelir, özü gelir ki mama gelir bize. O nesip olmasa ben öyle. Allah ilan kız, oğlum. Kız başka. Yeni oğlana de gel o nesile. Doğrudan da kız başka şeydi. Anaya atayan kız lazımdı. Buyurun.
əzizlərim, əziz qohumlarımız, əziz tanışlarımız, dostlarımız, icazə verin deyim, bu xoş gün, bu gözəl toy busa, bütün subaylarımıza qismət olsun. O qədər səhnədən belə danışmışam, onun üçün bunu öyrəşməmişim. Bütün subaylarımıza qismət olsun, nəvə nəticələrinizə qismət olsun. İcazə versəniz, mən bu sağlığı xayiş elərdim, ifadələri qaldırasınız. İmumiyyətcə ana adını daşımaq çox böyük şərəfdir. Çox analar görmüşük. İstər kim olarda, istər həyatda. Evlatlı analar da görmüşük, evlatsız. Qıraq yerdən getirən, evlat getirən analar da görmüşük. Hamının zəhməti var. Hamının ürəyində istək arzusu var. Mən o anaların hamının sağlığına istərdim, badə qaldırasınız. Amma bugün mən Səkinə bacımın sağlığına badə qaldırmanızı xayiş edərdim. Çox sağ olun, hamınız zəhmət çəkmişsiniz. Mən o şəhət istəyim, bəl gedib əlimdən qocalmışam, elə bundan artıq danışa bilmirəm. Mənim əzizlərim, əlbəttə, burada bir mən böyüləm. Mənlə bərabər incəsənət ustalarımızdan, incəsənət xadimlərimizdən iştirak edirlər. Səkinə bacımızın xətiri o qədər yanımızda əzizdir ki, onun bir sözünü biz iki eləməyib. Bu gözəl günündə Nəcibə xanım, sənin adın nə oldu? Nəcibə xanım, Rəhilə, Rəhilə. Rəhilə xanım, qocalıq belə şeydir. Onun qoğumu, Fatma xanım, xanım, tutunu bilir, tutu xanım və iştirak edəyən bizim bu gözəl çalanlarımız. Çalan da öyrədir. Yox. Yox, bunlar çalan bizim. İlham bizi aslında bizim. Və əziz qonağımız İlham xanım. Hamını bilirəm, kimin adını deməmişim? Zahidə xanım. Zahidə xanım, o da Zahidə xanım. Zeynep burada görgeli. Ben evlerden bilmedim danışacak, yoksa siyahı tutardım. Ama icazı verseniz o Dokin'in birden Besmen'in bir balaca okumağını okuyup bir balaca da oynayardım sizin Kaçı attın sandığa çirkini diye çirkini diye Kaçı attın sandığa çirkini diye çirkini diye
Allah Nəsibə xanıma rəhmət eləsin.